Rusiyanın maraqları bəyəm Azərbaycanın maraqlarıyla üst üstə düşür. Rus mətbuatını görmürsünüz. Dünən elə Rusiyanın dövlət kanalı, Rusiya 1 kanalı Xankəndindən reportaj verir və reportajı belə bitirdi. Azərbaycan demədi. Filan kəs, jurnalist öz adını dedi. Nagorno-Karabaxskaya Respublik. Dağlıq Qarabağ Respublikası. Prezident buradan deyir ki, qutardı, gedin harada istəyirsiniz Qarabağ Respublikasını qurun, biz də tanıyaq. Gedin Rusiyada qurun, məsələn. Ərazisi böyükdür də, getsinlər Soçi'da qursunlar, nə bilim, Mardır, Krasnodar vilayətində qursunlar. Amma bunlar yenə də bunu deyir. Amma məsələn, bu anlamda, bu mövzuda Rusiyanın həm təsirli çapları çoxdur. Həm sülh məramlar burada olması, 1 milyondan çox Azərbaycanlının Rusiyada yaşaması, bir problem yaşanan kimi bizim pomidordan qurt çıxması ya Türkiyə pomidorundan qurt çıxması. Yəni bax bu təsir rıçaqları var da biz bunu niyə görməzdən gəlirik ki? Düzdür, indi prezident çıxıb nə deməli ki, indi Rusiya ilə münasibətləri korlama olmaz, təbii ki, olmaz. Mən sizin efirdə də bir dəfə demişdim, xatırlayırsınız, Amerikada bir alimlə danışanda Azərbaycanın yerini başa sala bilmirdim. İqtisadçı alimdir, siyasətlə o qədər də arası yox idi. Qayıtdı ki, və bir denəndə hardadır, deyirəm, şimalda, Rusiyada, cənubda, İran. Belə baxdı ki, sizin bəxtinizə niyə bu coğrafya düşməliyik ki? Yəni, bu nətər coğrafya, belə coğrafya olar. Yəni, doğrudan elədir də. İndi biz belə bir şəraitdə yaşayırıq da. Neyini yək? Bu şəraitdə yaşayar-yaşayar da daxildəki institutlarımızı o qədər gücləndirməliyik ki, xarici təsirlərə az məruz qalaq. Nə deməkdir bu? Pomidorumuzu Rusiyadan asılı vəziyyətə salmayaq, pomidorumuzu başqa yerə də sataq. Çox belə obrazı desək də. Rusiyada yaşayan miqrantların, azərbaycanlıların oradan qovulması qorxusu ilə yaşamayaq. Azərbaycanda elə bir şərait yaradaq ki, oradakı iş adamları, pullu insanlar gəlsinlər burada, vəsaitini qoysunlar, bu Qarabağın bərpasında iştirak eləsinlər. Yəni, bu məsələləri də həll edək ki, Rusiyanın əlindən bir-bir o təsir mexanizmlərini yavaş-yavaş almağa çalışaq. Da biz bunu etmirik axı. Biz bunu etmirik. Bugün 20 il bundan qabaq necə Azərbaycan pomidoru qəzetə pükülüb Rusiyaya gedirdisə, indi də elə gedir. Yəni, bir nəfərin üzü istəyəm, kefinə və əsəbinin kör olmasından asılı olan bir tarihlərdən gəlir. Belə dövlətlər arası münasibətlər fərqli olmalıdır. Məsələn, indi Türkiyə ilə Rusiya münasibətləri tamam fərqlidir. Onların toqquşan mövqələri daha çoxdur. Suriyası var, Liviyası var, Qarabağı var, Aralıq dənizi var, Kıbrısı var, bir çox yerlərdə var. Və onlar danışanda, biri deyir ki, mən sənə məsəl üçün deyirəm, de Liviya da sənə güzəşt eləyim, sən mənə Suriya da güzəşt elə. Mən sənə Suriya da güzəşt eləyim, sən mənə Aralıq dənizində güzəşt eləyim. Dəngələri ucu qoruyur. Bizdə yoxdaq o. Bizim əlimizdə o rıçaq yoxdur. Rusiya ilə danışanda nə deyəcəyik ki? Nə deyəcəyik də? Deməli, Rusiya ilə danışanda, Rusiya ilə anlaşanda şəxsi münasibətləri varsa lap yaxşı. Amma bunu şəxsi münasibətlərə buraxmaq da lazım deyil də. Mən əminəm ki, Rusiya sülh məramları, o dırnaq içindəki sülh məramları bizim üçün çox böyük təhlükədir. Və təhlükə olaraq da qalacaq. 2025-ci ildə biz onları oradan çıxartmaq üçün Azərbaycan hökumətinin bir strategiyası varmı? Bir strateji planı varmı ki, biz hansı addımlar atacağıq 22-də, 23-də, 24-də və nəticə itibarilə də sülh məramlarının orada qalmasına ehtiyac olmayacaq? Bu qədər riskli bir situasiya varmı sizin fikrinizcə? Natiq bəyin dediyi kimi həyəcanlanacaq bir vəziyyət mi var? Rusiya sülh məramları ilə bağlı orada net bir, konkret bir sənəd yoxdur, həm də ki, ona əsaslanaq. Ki, baxmayaraq, gələn ay sülh sazişinin imzalanacağına bağlı da söhbətlər gedir bunda. Amma bir-birinə, üzr istəyirəm, bir cümlə ilə, çox-çox üzr istəyirəm. Sülh sazişi ilə sülh məramların məsələsini qarışdırmayaq. Azərbaycan ilə Ermənistan arasında sülh sazişi ola bilər. Və çox istəyərdik ki, olsun, sərhədlərimiz dəqiqləşsin, konkretləşsin məsələlər. Amma onda Ermənistan zatən qondarma qurum Dağlıq Qarabağdan əlini çəkib, atıb Rusiyanın üstünə. Deyir, mənlə danışmıyor ümumiyyətlə, mən büdcəsini də Rusiya müəyyənləşdirir bu dəqiqə. 240 milyon rublə yaxın ilin əvvəlindən bugünə pul xərcləyib orada. Yəni, bu dəqiqə Ermənistan o yükü öz çiynindən götürdü, atdı Rusiyanın çiyninə. Sabah deyəcək, gedin Rusiya ilə danışın da mənə nə var?